Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistan Başnaziri Nikol Paşinyan arasında baş tutan debatda Erməni Başnazirinin çıxılmaz duruma düşməsi böyük müzakirələrə səbəb olub. Rusiyalı politoloq Sergey Markov xüsusən vurğulayıb ki, Azərbaycan liderinin böyük siyasi təcrübəsi ilə küçədən təsadüfən hakimiyyətə gələn Paşinyanın təcrübəsini müqayisə etmək mümkün deyil. Prezident İlham Əliyev Paşinyana tarix dərsi keçdi. Dövlət başçısının Dağlıq Qarabağın Azərbaycana məxsus olması ilə bağlı söylədiyi tarixi həqiqətlər qarşısında Paşinyanın eramızdan əvvəlki dövrə mücərrəd və dolayı ekskursu auditoriyanı çaşdırmaq cəhdindən başqa bir şey deyildi. Əgər Paşinyan həqiqətən də Dağlıq Qarabağın ermənilərə məxsus olduğunu təsbit edən hər hansı bir fakta sənədə malik olsaydı, mütləq şəkildə bunu açıqlayardı. Без сомнения, что это было как политический бокс. Şübhəsiz ki, bu debat təhlükəsizliyi üzrə dünya çempionatında siyasi liderlərin kütlə informasiya vasitələrinin önündə siyasi boksa bənzirdi. Prezident İlham Əliyev tam bir qələbə qazandı. Onun böyük siyasi təcrübəsi Paşinyanla müqayisəyə belə gəlmir. Paşinyan küçədən təsadüfən hakimiyyətə gəlmiş bir adamdır. Prezident İlham Əliyevin möhtəşəm siyasi təhsili savadı var. Biz fəxr edirik ki, bunda Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun da rolu var. Prezident İlham Əliyev danılmaz həqiqətləri ifadə edirdi. Prezident İlham Əliyev BMT başda olmaqla dünyanın aparıcı beynəlxalq təşkilatlarının qəbul etdiyi qərar və qətnamələrdən danışdı və faktlar əsasında göstərdi ki, beynəlxalq birlik işğal faktını pisləyir. Azərbaycanın ərazi bütövlüyünü və ədalətli mövqeyini dəstəkləyir. Paşinyan BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin mahiyyətini tərif etməkdən başqa çıxış yolu tapmadı. Ermənistanın baş naziri reallıq hissini itirərək 1921-ci ildə Bolşevik Partiyasının Qafqaz Bürosunun Dağlıq Qarabağın Azərbaycanın tərkibində saxlanılması barədə qərarını güya təksib etməyə çalışdı. Çünki Qafqaz Bürosu Dağlıq Qarabağın Azərbaycanın, yox, üzr istəyirəm, Ermənistanın tərkib hissəsi olmasına qərar verdi deyən Paşinyan, çaşması ilə təkcə yalan danışdığını göstərmədi. Həm də elə ilk dəqiqələrdən Prezident İlham Əliyevin təcrübəsi, təzyiqi qarşısında çətin vəziyyətə düşdüyünü və buna görə də çaşdığını göstərdi. Nikol Paşinyan, Nikol Paşinyana görə erməni ictimaiyyəti utanır. O, ingiliscə danışa bilmədiyi kimi nitqində də səhvlər etdi. Şamiyanla bağlı yanlış bilgilər verdi. Sovet hakimiyyətinin Qarabağla bağlı sənədini təhrif etdi. Sovet hakimiyyəti Qarabağı Azərbaycana verməmiş, onu Azərbaycanın tərkibində saxlamışdı. Çünki Qarabağ Azərbaycanın ərazisiydi və hər zamanda Azərbaycanın tərkibində olmuşdu. Paşinyan bunu da təhrif etməyə çalışdı. Amma elə öz cəmiyyəti tərəfindən də tənqid atəşinə tutuldu. Prezident İlham Əliyev 19-cu əsrin əvvəlindən başlayaraq 200 il ərzində imzalanmış çoxsaylı saziş və müqavilələrdən danışdığı halda Paşinyan bir dənə də olsun hüquqi cəhətdən əsaslandırılmış pakt ortaya qoymadı. Prezident İlham Əliyev həm də Dağlıq Qarabağın hüquqi cəhətdən Azərbaycana məxsus olmasını bütün dünyaya bir daha nümayiş etdirdi. Paşinyan öz-özünü təkzib etdi, bir tərəfdən Dağlıq Qarabağın münaqişə tərəfi olduğunu, özünün silahlı qüvvələrə malik olduğunu deyən Ermənistanın baş naziri, digər tərəfdən də öz oğlu da daxil olmaqla Ermənistan vətəndaşlarının Dağlıq Qarabağda hərbi xidmət keçdiyini etiraf etdi. Prezident İlham Əliyev, o çox yaxşı bilir və mən də bilirəm ki, dırnaqarası Dağlıq Qarabağ ordusunun 80%-ni Ermənistan vətəndaşları təşkil edir. Bu həqiqətdir. Nikol Paşinyan, mənim oğlum hərbi qulluğu Dağlıq Qarabağda keçir. Paşinyan bu fikri ilə əyani şəkildə təsdiq edir ki, dırnaqarası Dağlıq Qarabağ ordusu yalandır. Bu ərazidə Ermənistanın silahlı qüvvələri var. Ermənistan vətəndaşları hərbi xidmətlərini burada keçirlər. Bu qondarma qurum Ermənistan büdcəsindən maliyyələşdirilir. Ülviyə Zülfüqar, Teymur Hüseynov, ATV Xəbər.